Salam, xoş gördük hər birinizi. Bugün mən çox dadlı, çox mükəmməl bir şirniyyat hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 4 ədəd yumurta, 1 armudu istəkən şəkər tozunu əlavə edib mikser ilə qarışdıracağım şəkər tozu əriyənə qədər. Şəkər tozu əridi, indi isə mikseri dayandırıb, 1 stəkan unu ələkdən keçirib əlavə edirəm. Və 1 ədəd qabartma tozu, 1 ədəd şəkərli vanil əlavə edib, yaxşı qarışdırıram. Gördüyünüz bu qatılıqda olmalıdır xəmir. Unlar içərisində topa-topa qalmamalıdır. İndi isə bişirəcəyim qabın içərisinə yağlı kağız sərib xəmiri əlavə edirəm. Xəmiri qabın hər tərəfinə yaxşı yaydım ki, bişərkən eyni ölçüdə bişsin deyə eyni alınsın. Öncədən isitdiyim 180 dərəcəli sobada təxminən yarım saatda bişirəcəm. İndi isə bişmiş krem hazırlayıram. Qazanın içərisinə 1 litr süd əlavə edirəm. Və 1 stəkan şəkər tozu, yarım stəkan qarğıdal nişastası, yarım stəkan un, 1 paket də vanil əlavə edib yaxşı qarışdıracağım ki, içərisində unlar topa halda qalmasın deyə. Unu südün içərisində həll etdikdən sonra ocağın üstündə qatılana qədər bişirirəm. Artıq kremim qaynamağa başlayıbdır. Qaynayıb qatıldı. İndi isə ocaqdan götürüb kənara qoyacağım ki, soyusun. Bişmiş kremim soydu. İndi isə içərisinə hazır marketdə satılan kremlərdən yarım paketini əlavə edib 3 dəqiqə qarışdıracağım mikserlə. Artıq kremim hazırdır. Mikseri dayandırıb bir qabın içərisinə 3 stəkan süd əlavə edirəm. Və paketdə qalan yarım paket kremi də südün içərisinə əlavə edib, qarışdırıcı ilə qarışdırıb həll edəcəm. Artıq biskibit bişib soyudu, ortadan 2 hissəyə ayırdım. İndi isə bişirmə qabın içərisinə biskibiti yerləşdirib, hazırladığım südlü qarışımla hər tərəfini isladıram bu qaydada. Hazırladığım südlü qarışımla biskvitin hər tərəfini yaxşı isladdıqdan sonra hazırladığım kremimin yarısını əlavə edib biskvitin hər tərəfinə yayacağım.
kremi yaxşı yayıb bitirdikdən sonra arasına üyüdülmüş yaşıl fıstıq səpirəm. Hər tərəfinə yaşıl fıstıq səpib bitirdikdən sonra digər biskviti də qabın içərisinə yerləşdirib hazırladığım südlü qarışımla hər tərəfini biskvitin isladıram. Biskvitin hər tərəfini südlə isladdıqdan sonra qazanda qalan hazırladığım kremin hamısını əlavə edib hər tərəfini yayacağım. Kremi hər tərəfinə yayıb bitirdikdən sonra stretch klyonka ilə üstünü bağlayıb soyuducunun üst gözündə 3 saat gözlədəcəm. Artıq 3 saat keçdi. Soyuducudan çıxadıram və üstünə kokos ovuntusu səpirəm hər tərəfinə. Kokos ovuntusu səpib bitirdim. İndi isə kəsməyə başlayıram. Kənarından ucuna kəsirəm. Kvadrat dilimlər halında kəsəcəm. Hər kəsəndə bıçağın ağzını mütləq silirəm ki, səliqəli kəsilsin deyə. Dilimlər halında kəsib bitirdim. İndi isə üstünü bəzəyirəm. Üstünə yaşıl fıstıq və nar düzəcəm. Artıq hazırdır. Çox gözəl, çox mükəmməl alındı. İftar süfrələrinizdə qonaqlarınızın qarşısına çıxarda biləcəyiniz çox asan, çox dadlı bir şirniyyatdır. Hər kəs hazırlasın. Hazırlayan hər kəsə öncədən müş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olub zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Videomu bəyənibsinizsə, bəyənmə işarəsinə toxunub like edin və videomu yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.